Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində fəaliyyət göstərən Gədəbəy su meliorasiya sistemlərinin istismarı idarəsi ümumilikdə 2636 abonentə içməli su xidməti göstərir. Bunlardan 2477-si şəhər, 73-ü kənd və 86-sı qeyri-əhali abonentləridir. İdarə rayonda əsasən əhaliyə içməli su və tullantı sularının axıdılması sahəsində fəaliyyət göstərir. 2025-ci il ərzində idarə tərəfindən tətbiq edilmiş plan əsasında bütün işlər yerinə yetirilib. Belə ki, mövcud qrafika uyğun olaraq 8 ədəd ambar yuyularaq dezinfeksiya olunub. 7 ədəd su ambarının 4 ədəd nasos stansiyalarının ərazisində abadlıq işləri aparılıb. Bugün gördüyünüz kimi çirkab sularının təmizlənməsinə qədər gördüyünüz bu qurğunun işə salınması istiqamətində işlər aparılır. Rəhbərliyin verdiyi tapşırığa əsasən verilir. Bütün istiqamətlərdə təmir işləri aparılır və əhalinin məmnunluğunu təmin edirik. Gədəbəy rayonuna əhalini içməli su ilə təmin etmək üçün çətin relyefə malik olan Südlü bulaq su mənbəyindən magistral su xətti çəkilib. Bunun üçün rayon ərazisində ümumi tutumu 5500 kubmetr olan 7 ədəd su ambarı tikilib. Mənbədən daxil olan su bir nömrəli ambarda zərərsizləşdirilərək digər ambarlara ötürülür və 24 saat əhaliyə fasiləsiz içməli su verilir. Su şəraiti ilə bağlı demək olar ki, Gədəbəy coğrafi ərazisindən də asılı olmayaraq, dar rayonu olmasına baxmayaraq, bizdə Gədəbəydə heç vaxt su normal şəkildə olmuyor. Hamı maşınlarla gətirirdi suyu. Bu neçə müddətdə, bu 3-4 illər ərzindədir, 5 ildir, Gədəbəydə sudan heç kəs qıtlığı ola bilməz. 11 ay ərzində idarənin xidmət ərazisində 128 ədəd su və 35 ədəd kanalizasiya qəzaları baş verib və bütün qəzalar operativ şəkildə aradan qaldırılıb. Rayonun Pərzvan kəndində mövcud olan 73 sayğacsız abonentə yeni su sayğacları qurlaşdırılaraq istifadəyə verilib. Daxil olmuş müraciətlərdən nümunə üçün göstərmək istəyirəm ki, bugün də Cavanşir Ağayev küçəsində kanalizasiyada baş vermiş qəza təmir briqadası tərəfindən aradan qaldırılması istiqamətində işlər aparılır. Bundan öncə də baş vermiş qəzalar Heydər Əliyev prospektində və Səməd Vurğun küçələrində də baş vermişdi və həmin qəzalar da aradan qaldırılıb, hal-hazırda heç bir problemimiz yoxdur. Qeyd edək ki, hazırda Gədəbəy rayon ərazisində çirkab su təmizləyici qurğunun tikintisi davam etdirilir.